Ötən gün Şamaxı-Bakı yolunda məktəbliləri daşıyan sərnişin avtobusu qəzaya düşüb. Bakı şəhəri üzrə təhsil idarəsi müvafiq qurumlarla birgə xəsarət alanların vəziyyətini nəzarətdə saxlayır. Təhsil naziri Emin Əmrullayev jurnalistlərə açıqlamasında belə deyib. Bakı şəhər təhsil idarəsinin hal-hazırında nəzarətindədir məsələ. Biz istənilən halda həmçə uşaqların yanındayıq və çalışırıq ki, yəni prosesdə hər hansı bir mürəkkəbləşmə olmasın. Müəyyən xəsarət alan uşaqlar var ki, hal-hazırda onlar müalicəsi belə davam edir. Dövlətin təşkil etdiyi tədbirlər zamanı müvafiq tədbirlər həmçə görülür. İstər bizim səhiyyə qurumları ilə Azərbaycan polisi ilə əməkdaşlıq edirik bu istiqamətdə və bu tipli kütləvi tədbirlər təşkil olunarsa məktəb tərəfindən və ya məktəbin rəhbərliyi tərəfindən və bu halda mütləq qaydada yəni dövlət strukturlarından, təhsil nazirliyindən müəyyən dəstək alma imkanları həmişə var.